Azərbaycan Xalq Hərəkatı təsis olunan sonra Azərbaycan Xalq Hərəkatının üzvlərinə qarşı kampaniya başlayır. Sanki bu 26 il bunlar bunu görmürdür. 26 il bundan qabaq nə baş verirdi, bunlar xəbəri yox idi. Bunun hamısı keçib gedəsi şeylərdir, boş şeylərdir. Bizim hədəfimiz var, hədəfə doğru da gedəcək. Azərbaycan Xalq Hərəkatı ona görə yaranmayıbdır ki, kiminsə təqibindən ya kiminsə təsirindən geri çəkilsin. Bu xalqın hərəkatidir, xalqın ətrafında yaranan bir qurumdur və xalqımızla bir yerdə qələbə çalacağıq. Bizim hədəfimiz hakimiyyətdir. Hədəf deyəndə elə başa düşməsinlər ki, biz mişen deyirik. Mişen ayrı şeydir, hədəf ayrı şeydir. Biz konstitusiya çərçivəsində bütün qüvvəmizi səfərbərliyə yayılıb bu hakimiyyəti dəyişməyə çalışacağıq. Çünki bu hakimiyyət qarşıda qoyulan heç bir işləri yerinə yetinməyib. Seçki qanunu təkmilləşməyib. Seçicinin səsi nəzərə alınmır. Seçicilərin hüququ pozulur. Seçki komissiyaları başda məzəri pənah olmaqla, saxta protokol yazmaqla məşğulur. Korrupsiya, rüşvət, monopoliya, qohumbazlıq, tayfabazlıq, yerlibazlıq. Ondan əlavə, ən ülvi məsələmiz Qarabağ probleminin həllində heç bir irəliləyiş yoxdur. Azərbaycanda vətəndaşlar dilənçi halına düşmə vəziyyətinə gəlir. 2 milyondan 3 milyona yaxın vətəndaşlarımız üstdür qürbətə, sosial dolanışıq tərzini dəyişmək üçün, siyasi təqiblərə məruz qaldıqları üçün və digər-digər. Ona görə də Azərbaycan Xalq Hərəkatı yaranıb, təsis olunub, yəqin ki, dəvət edirsə, daha geniş söhbət edəcək və mütləq də mütləq qələbə çalacaq Azərbaycan Xalq Hərəkatı. Çünki Azərbaycan Xalq Hərəkatı partiya birliyi deyil. Hərdən bizi partiya birliyi kimi qələmə verirlər. Azərbaycan Xalq Hərəkatı kimlərisə birliyi deyil. Bu, Azərbaycan xalqının birliyidir. Azərbaycan xalqın ətrafında olan bir birlikdir. Və xalq da qələbə çalacaq. Hələ dünyada xalqlara qalib gələn sərkərdə olmayıb. Xalqlar artıq qalib gəliblər. Bu hakimiyyət də özünə dərs keçsin. Dərs keçsin. Böyünlərdə yığışmamızın səbəbi 16 yaşında həddi bolğa çatmamış qız uşağın müətətdən gəlib zorla, qoluna soxu, maşına aparırlar polisə. Rayon yerində bir danışanda hasadda hamımız valideyni, Allah sizə evlat qismət eləsin. Rayon yerində qız uşağını aparıb polis şöbəsində 2 saat, 3 saat saxlayırlarsa, onun ətrafında çox bir çirkli söhbət yaranır, çox biabırçı bir söhbət yaranır. Bunun vicdanları var bunların, vicdanı olan ata, vicdanı olan baba, nəvəsi yaşında uşağı aparıb o polis idarəsində. Bundan kifayətlənməyiblər. İki müəllimi, bir direktoru götürüb başına basıb gəndə aparırlar ora. Bir qızı uşağını atasının, anasının gözünün qabağında döyürlər. Bax, bugünkü aclıq aksiyası və sizin kanal vasitəsilə həmiyə müraciət edirəm, dünya etiraz səsini çıxarsın. Dünyada çox dövlətlərdə hətta valideyn övladını döyə bilməz, incidə bilməz, cinayət kimi, cinayət məsuliyyəti daşıyır. Bunlar amma nə istəyirlər, eləyirlər. Biz də qanunun aliliyini qorumaq istəyirik, qanunun aliliyini işləmək istəyirik. Əgər bunu bacarmayan hakimiyyət böyük iqtidarda qalırsa, o rədd olub getməlidir. Burada ikinci bir tələb yoxdur. Əgər atanın qabağında balasını döyürlərsə, görür nə vəziyyətdir. Əgər qız uşağını yenə deyirəm, iki, indi birini biz bilirdik, indi ikincisi çıxdı ortalığa. Qız uşaqlarını, qadını polis idarəsinə sürtdüyü aparmaq nə qədər vicdanlı, vicdanı olan insan düz eləyirsə, onda mən başa düşə bilmirəm. Özdəki rayon yerində yenə deyirəm, Bakıda böyükdür, Bakıda bu əksada doğurmur. Rayonda çox pis əksada doğurur. Falan gəlsin qızını apardılar polis şöbəsinə, filan kəsin gəlini apardılar polis şöbəsinə. İkinci, bu qaldı bizə olan baskılar, yəqin siz Şəkə əhvalatın, Bərdəzad əhvalatın, bu, düz 30 ildə bunu görə-görə gəlmişik. Bu hakimiyyətin agoniyasını ondan hiss eləyirəm ki, mən bu baskılar, təpkilər öz yerində. Bu hakimiyyət başladı qara qurufçu dəstələr yaratmağa. Rayon, təzəlikdən heç kəs bilmir, əl altdan qara qurufçuları da yaradılar və çox qəribədir ki, bunların yaratdığı dəstə qabaq heç olmasa yalandan bir ad verirdilər. İndi cinayət aləminə müraciət ediblər, cinayət aləminə əlindən qara qurufçu dəstələr yarar. Nikolaya saxlaya bildirlər qara qurufçular. Kimləri saxlayır? Ayazı saxlaya bildirlər qara qurufçular. Bu hakimiyyəti də saxlaya bilməyəcəklər. Tarix
təkrar olur. Bir nəfər, iki nəfəri aradan götürməklə, sıradan çıxartmaqdan heç sada nail olmaz. Əgər doğrudan da sən istəyirsən ki, sənə hörmət olunsun, məhəbbət yalansın, get köklü islahatlara, həm iqtisadi, həm siyasi islahatlara get, qoy xalqın ürəyində bir özün üçün heykəl qur. Məhəbbətlə heykəl qoymaq olar ürəklərdə, nifrətlə, qorxunla olmaz. Ucalan heykəllərin yıxılmağını görmüşük. Hani Stalin heykəli, hani Leylin heykəli, hani Qaddafinin heykəli, hani digərlərinin heykəli. Tarixdən ibrət dərsi götürsünlər. Amma götürmə fikirləri yoxdur. Ona görə də bu hakimiyyət getməlidir, bir mənalı.